Yatar ya. Yaxşı. Salam hörmətli izləyicilər, fevral ayının birində yenə TV5 Nəsirbağ istiqamətində hərəkət edirik, ancaq yolumuz çox çətindir. Ağır şərtlərlə gedirik. Qar kürənib yolun hər iki tərəfinə tunel kimidir. Qarşıdan bir maşın gəlsə yol vermək mümkün olub, olmayadı. Kim kürüyübsə səyyat deyil, dardı sağ olsun. Gərək maşını verək bir gün o. Bu yola geçsin, gəlsin, görək yolu necə verəcək. Hələ öz şəriyyətini tamam eləyir. Çox girəyli başladıq. Ha video, Talim əlim bir... Yaxşı söhbət eləyir. Yəqin tələ əriyibəyəm əlim. Çünki hava necə günü yumuşadır. Aşağı hərəkətlərə yağdığından 2 qat çox yağıb bura. Keçən 4-5 dəfə yağdığım bu dəfə bir dəfə yağdı. Xoşdələb, ola bilsin ki, bu günə sabaha yenə yaxsın. Bir şey görsən, ne tələyim aldım, yoxsa şüşə tərriyib göstərmək? Şöhrünün tərəfindədir, o biri tərəfdədir. Videolarımızın birində Lerişdən deyəsən bir nəfər yağıb ki yayda bizim yollarda siz maşını sürə bilsiniz, mən maşını sürməkdən tövbə eləyəcəm. Klaviyatur arxasında oturub yazmaq asandır. Gəlib bu yollarda bir dənə maşını sürsə, mən də deyirəm ki, öcəyib pensiyaya çıxacaq. Kapotuna qədər çatıb al. Niyə danışmışsan? Səsin niyə çıxmır? Nə var? Allah verdi, dua verir. Xuda verdi deyirəm. Biz kəndirin avtoşudur. Nolun biri ilə dünən gəlmişdi bura. Ancaq maşını buksi ilə apardılar. Avtoşluğu vermişəm sənə. Daş susun, tələs susun. Tələs miyim, neyiniyim? 30 saniyə yubanmış. Çırpılacaq şənarlara. Kəsələr elə də möhkəm deyil. Hava xoşdur. Keçən kürənəndə torpaq qarışıq kürənmişdi, o təhlükəlidir. Daş kimi dəyirsən kənar. Neçələ gedirik? Görsəm, qarda 50 ilə mən gedirəm, avtoşlar indi yazmasınlar, maşını sürə bilmiş.
getdikcə qar artır. Kəndirən işdə yerinə söndürük. Bura kürənməli idi, yaxşı. Azıq biz neyini? Bu gün də sağ-salamat gəldi çıxdı. Hamza maşını burada söndürə bilsə, kəndə qayıdanda da bir video çəkəcəyik. Salih müəllim, təşəkkür edirəm. Sağ olun.